Milli Məclisin sədri Sahibə Qafarova İsveçrə Konfederasiyasına rəsmi səfəri çərçivəsində bu ölkə parlamenti Milli Şurasının sədri İren Kalin ilə görüşüb. İren Kalin diqqətə çatdırıb ki, ölkəsi Azərbaycanla münasibətlərin inkişafına xüsusi önəm verir. İsveçrənin hər zaman ölkəmizin ərazi bütövlüyünü dəstəklədiyi qeyd edilib. Azərbaycanla Ermənistan arasında sülh danışıqlarına dəstək verməyə hazır olduğu diqqətə çatdırılıb. Milli Məclisin sədri Sahibə Qafarova bildirib ki, Azərbaycan və İsveçrə arasında siyasi münasibətlərin yüksək səviyyəsi əməkdaşlığın inkişafına müsbət təsir göstərir. Milli Məclisin sədri Azərbaycanda yaradılan əlverişli investisiya və biznes mühiti haqqında məlumat verərək, daha çox İsveçrə şirkətlərini ölkəmizdə, o cümlədən işğaldan azad edilmiş ərazilərdə görülən işlərdə iştirak etməyə dəvət edib. Görüşdə qarışıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparılıb.